Kino gəliz olduğu qədər dərin və maraqlı sahədir. Bu sahənin adamları həm zaman qayğıya ehtiyac duyurlar. Ulu öndər Heydər Əliyevin kino adamlarına olan sevgisi, qayğısı, tez-tez onlarla görüşməsi də onların ən böyük şansı olub. Elə o görüşlərdən birini Moskvaya səfər ərəfəsində mədəniyyət adamları ilə görüşən ümumilli liderin sözlərini xalq artisti kino rejissor Oktay Mirqasımov belə xatırlayır. 82-ci ildə Ulu öndər Moskvaya getdikdən bir 3 gün öncə ziyalılarla görüşdü və mən də oradaydım. Bilirsiniz, o demişdi ki, bax bana, əkmişəm, becərmişəm, bəhrəsini görmək istəyirəm. Amma getməliyəm, bizim işimiz, bizim işdə nizam, intizam onu tələb eləyir ki, mən icra etməliyəm. Amma nə qədər işlərim qalıb və kövrəlmişdi. Kino rejissor Oktay Mirqasımov deyir ki, Heydər Əliyevin geniş miqyaslı fəaliyyətinə nəzər salsaq görərik ki, Azərbaycan kinosu hər zaman onun diqqət mərkəzində olub. O, Azərbaycan kinosuna böyük dayaq olub, hətta bəzi filmlərin aqibətini həll edib. Mən 1959-cu ildən kinodayam və o zaman çox belə sərt və amansız siyasi atmosfer var idi və onun üçün də senzura var idi və hər şey bağlanırdı o zamanın fəlsəfəsinə. Böyük liderimizin gəlişi çox şeyi dəyişdirdi. Tarixi filmlər gəldi, elə məhz Ulu Öndərin öz şəxsi təşəbbüsü ilə neçə tarixi film çəkildi. Ulu Öndərlə görüşlər, onunla şəxsən söhbət etmək, ona məruzələr etmək sənət adamları üçün maraqlı və unudulmaz xatirələrlə yadda qalıb. Bir sıra tədbirlərdə iştirak eləmişəm. Xoşbəxtəm ki, mən biraz yaxın olmuşdum o dairələrə və birbaşa Ulu Öndərə hesabat da verirdim və olub ki, bizim aramızda sual-cavab da oldu və o yaxşı xatirələrdir, çox xoş və çox mənim üçün vacib olan bir şəxsi, sanki şəxsi materialdır mənim üçün. Ulu Öndərin Respublikaya rəhbərliyi etdiyi 1969-cu ildən kinomuz yeni inkişaf yoluna qədəm qoydu. Vaxtı ilə ekranlara buraxılmayan filmlər onun təşəbbüsü ilə ekrana çıxdı. Azərbaycan kinosunun ən maraqlı nümunələrindən biri olan Bir Cənub Şəhərində filmi məhz Heydər Əliyevin dəstəyi ilə ekran həyatı qazandı. Kinoda Azərbaycan tarixini, mədəni abidələrini, dahi şəxsiyyətlərini canlandıran Nəsimi, Nizami, Babək, Dədə Qorqud kimi ekran əsərləri meydana gəldi. Günlar İlqar qızı, Sədrəddin Mirzəyev, Telesəhər.